İstərdim ki, bu imtahanda yazı bacarığının yoxlanılması üzrə biraz məlumat verim. Vizual məlumatın təsviri üzrə iddiaçıların yazı bacarığı meyarlara əsasən qiymətləndirilir və bu meyarlar A, B, C, D olmaqla 4 alt meyara bölünür ki, burada A meyarı yazılı təsvirin vizual məlumata uyğun olub olmaması, yazı işinin müvafiq strukturunun gözlənilməsi, yəni giriş, əsas hissə, nəticənin olması, həmçinin elmi publisistik üslubda yazılması və müəllifin neytrallığı nə dərəcədə qoruyub gözlənməsi məsələsinə baxılır. Neytrallığın qorunması dedikdə biz burada iddiaçının öz mövqeyini, bir tərəfli mövqeyini sərgiləmədən yazı bacarığını qiymətləndirilməsini nəzərdə tutur və bunu özündə ehtiva edir. Yəni, iddiaçı yazını, vizual məlumatı təsvir edərkən hansı məlumatlara istinad edir və burada öz şəxsi fikrini ifadə edir yoxsa yox. Çünki şəxsi fikrinin artıq ifadə olunması neytrallıqdan bir növ yayınma kimi qiymətləndirilir. Digər alt meyarımız vizual məlumatın əhatə edilməsi dərəcəsidir ki, burada da biz iddiaçıların verilmiş məlumatı hansı, nə dərəcədə analiz etməsi, onun düzgün şərhi, əhatə səviyyəsi, ümumiləşdirmə bacarığı, düzgün məlumatı seçmək, düzgün müqayisə aparmaq, müqayisələri ümumiləşdirmək kimi bacarıqlarını qiymətləndiririk. Məsələn, ən çox rast gəldiyimiz yazı növlərində biz müşahidə edirik ki, iddiaçılar çox zaman vizual məlumatda verilən datanı olduğu kimi yazıya köçürürlər və belə olduğu halda heç bir müqayisə aparmır, əsas məqamları qeyd etmir və ümumiləşdirmə aparmadan bizim vizual olaraq gördüyümüz hər hansı bir məlumatı yazılı formada sadəcə olaraq təqdim edirlər ki, bu da onların əlbəttə ki, qiymətləndirilməsinə təsir göstərir. Digər bir alt meyarımız məntiqi ardıcıllıqdır ki, burada da biz vizual məlumatın təsvirində tərkib hissələrinin və fikirlər arasında məntiqi rabitənin olmasına diqqət yetiririk. Yəni tərkib hissələri və ümumilikdə abzaslar arasında rabitə mövcuddurmu, fikirlər bir-birinə hansı formada birləşdirilir və yaxud ayrılır, müvafiq birləşdirici vasitələrdən və s.dən istifadə olunurmu? Və sonuncu bizim alt meyarımız dil qaydalarından istifadə adlanır və biz burada ümumiyyətlə vizual məlumatı təsvir üçün tələb olunan söz ehtiyatı onun zənginliyini, qramatik və leksik normalara əməl olunma dərəcəsini yoxlayırıq. Və burada biz əsasən fikir veririk ki, təsvir verərkən iddiaçılar müxtəlif strukturlu cümlələr qururmu? Bu cümlələri qurarkən onun akademik söz ehtiyatı və yaxud uyğun söz ehtiyatı buna kifayət edirmi? Yazı ilə demək istədiklərim bu qədərdir. Həmçinin danışıq bloku üzrə qiymətləndirmədə də biz meyarlara istinad edirik və danışıq bloku üzrə qiymətləndirmədə də yenə də əvvəlki illərdə olduğu kimi iddiaçılara bir şəkil 3 hissədən ibarət tapşırıq təqdim olunur və birinci hissədə onlar şəkili təsvir edir. Digər 2 və 3-cü suallarda isə şəkillə, yəni şəkildəki mövzu ilə əlaqədar suallar təqdim olunur ki, onlar da hər bir sualda düşünmək üçün 1 dəqiqə və onu cavablandırmaq üçün də 1 dəqiqə. Ümumilikdə birinci mərhələ üzrə iddiaçıya 3 dəqiqə cavablandırmaq üçün vaxt verilir. Digər ikinci mərhələdə isə biz for against, yəni lehinə əleyhinə fikirlər təqdim edirik və onlara bir mövzu veririk. Həmin mövzu ətrafında bizim təqdim etdiyimiz fikirlərə istinad edərək, əlbəttə ki, burada iddiaçılar öz fikirlərini verməkdə sərbəstdirlər. Bu fikirlər onlara kömək məqsədli təqdim olunur. Həmin mövzulara və fikirlərə istinad edərək öz mövqələrini balanslaşdırılmış arqumentlə əsaslandırmalıdırlar. Biz burada nəyi nəzərdə tuturuq? Yəni, hər hansı bir fikir, statement onlara təqdim olunursa, bizim gözlədiyimiz odur ki, iddiaçı öz fikrini əsaslandırsın və öz mövqeyini konkret şəkildə qeyd etsin və nə səbəbdən bu mövqeyini tutduğunu bizə təqdim etsin. Və bu zaman onlar diqqətli olmalıdırlar ki, əks tərəfin, yəni
kontr argumentə də gətirməlidirlər ki, nə səbəbdən digər mövqedən onlar çıxış etmirlər və bu zaman onlar neytrallığı da qorumuş olacaqlar və fikirlərini balanslaşdırılmış argumentlə təqdim etmiş olacaqlar. Üçüncü hissədə isə ikinci hissədə verilmiş mövzu ilə bağlı bir sual təqdim olunur ki, burada da ona cavab vermək tələb olunur. Ümumilikdə danışıq bloku üzrə imtahanın müddəti 15-17 dəqiqə arasında dəyişir.